sayca 50-ci görüşdü, bir növ yubiley xarakterli bir qarşılaşmadır. Nəyə görə 50-ci görüş? Əslində arası nəzərə alsaq ki, hələ bir dövrə oyunda var. Yəni bir növ cüt rəqəmi alınmalı idi, amma bilirsiniz ötən mövsüm koronavirus pandemiyası səbəbindən mövsüm. Hücumda da Asif Məmmədov, Asif irəliyir, dayandı, keçdi lavalı, qapıya zərbə təhlükəlidir, amma top qapıdan aralı keçir. Bir daha baxaq, budur Asif Məmmədov lavalı keçdi və ötürməyə qapı qarşısında Mubuç. Necə belə bir vəziyyət, Mubucu necə nəzarətsiz buraxdı. Bir daha baxaq, fikir verin. Necə qaçdı rəqib müdafiəçilərdən. Anar Nəzirov da çıxışda səhvə yol vermişdi. Gecik kimi işdi topa. Raysil Rüfət Əhmədov hücuma qoşdu. Rüfət fəhmini keçdi. Rüfət ötürmə qapı qarşısında Mubuç. Geri qaydan top. Raysil ona düşür. Raysil qapı istiqamətində ötürmə və top qapıdan keçmir. Əhmədov mane ola bilmədi. Fikir verin, uzaq dirəyə qarşısında ötürmə və burada Asif Məmmədov. Hər şey buradan başlamışdı. Raysildən ötürmə. Bu boş topa toxuna bilmədi Asif Məmmədov. Raysil. Raysil. Zərbə mövqeyə axtarır, zərbəsini də indirir. Çərçiyə düşə bilmədi. Narazılığı haqlıdır. Rəqib futbolcuya cərmə meydançası öndə belə zərbə indirməyə imkan verdiyi üçün öz futbolçularına. Teluşi Mubuç və Mubuç burada Adiniyi topa hərəkətlənirdi, geriyə ötürmə zamanı bir yanlışlıq oldu burada Lavaldan bu Teluşiyə. Teluşi geriyə ötürmə. Baş məşqçi Elmar Baxşiyevə sarı vərəqə göstərilir. Neftçidə isə əvəz etmə olacaq. Yeni transfer Ahmet Ahmedov meydana çıxacaq və qırmızı çıxdı. Qırmızı çıxdı. Qəbələnin baş məşqçisinə etirazlar davam etdiyi üçün Elmar Baxşiyev texniki zonanı tərk etməlidir. Neftçidə isə əvəz etmə Mirabdullah meydanı tərk etdi və onun əvəzində Ahmet Ahmedov. Saman Nərmancahan, indi Neftçinin ilk hücum şansı var. Sürətli irəli Saman Nərmancahan, ondan ötürmə Namiq Ələsiyarova. Namiq çatdı, ötürməsi nedir? Kim var burada? Qapıya zərbə Anar Nəzirov. Topu tuta bilmir, meydandan çıxır top. Talison Diaz. Bir daha baxaq Namiq Ələsiyarovun bu ötürməsi. Talison Diaz'ın baş zərbəsi və yekunda küncdən zərbə. Asif, ehtiram. Ötürmə cərmə meydançası Utrik. Təhlükəlidir amma top qapıya daxil olmur. Bir daha baxırıq episodun təkrarına. Bir xala razı olduğunu demək də çətindir. Namiq Ələsiyarov ötürmə qapı qarşısına başla zərbə. Dəqiq deyil. Bir daha baxaq. Namiq Ələsiyarovdan ötürmə. Murad Musayev, Əhməd Əhmədovun gerisində idi. Yəni burada hansısa bir qayda pozuntusu yoxdur. Ötürmə cərmə meydançasına Namiq Ələsiyarov, Namiq Vanar Nəzirov. Təhlükəli bir zərbə Namiqdən. Vukcevic. Namiq Ələsiyarovun zərbəsini bir daha izləyirik o təhlükəli zərbə. Yəni Qarabağ artıq itirib, Neftçinin hələ bir neçə bir qədər vaxtı var. Görək, bu hesab, bu görüşdə heç-heçə bitəcəkmi? Qapıya zərbə indirilir və qol! 93-də gəl 4-cü dəqiqə, Emin Mahmudov. Neftçi 93-də gəl 4-cü dəqiqədə qol qururur vətəndaşlar. Uzaqdan indirilən bir zərbə Emin Mahmudov və Neftçi hər halda qələbəni təmin edir deyə bilərik. Yəqin ki, bax, burada Namiq Ələsiyarov və burada uzaqlaşdıra bilmədə qəbələ futbolçuları topu və Emin Mahmudov önünə düşən topa qarşısalınmaz zərbə indirir və beləcə Neftçi və Qarabağla 3 xallıq fərq yaxalamağa çox yaxındı Neftçi. Namiq Ələsiyarov zərbanını qaçırdı və final fitəb. İnqilab Məmmədovun final fiti səslənir və böyük coşqu ilə Neftçi
bu qələbəni qeyd edir. Hər halda çətin qələbə oldu. Hətta deyərim ikinci hissədə Qəbələ Neftçidən daha yaxşı görünürdü.